Ondan Koran'dan sonra geldim Kelbezer Uğur'una giden döyüşlerde bir de döyüştü. 94'ün fevral ayının ikisi günüydü. Ben bir de yaralandım. Ondan yüngül yaram olduğunu için ben Kelbezer'e atıp gelmedim böyle. Orada da vayenin her kimin kömeyleri sarvıza durdu. İspirtte deyilerdi, çıkıp gelmedim. Dedim ben buranı atıp gelebilmem burada şahı. Ben vatanperver böyledim. Ben halkıma, milletime dayak durdum. Devletime dayak durdum. Özüm ne tarz dayak durdum, iki tane de oğul böyütmüşüm. Şəmkir rayonu Qapanlı kənd sakini Əmirxanov Zabit yangın söndürənlərin səhlənkarlığı nəticəsində evinin tamamen yandığını bildirir. Şikayetçi Qarabağ qayısı olduğunu, ancaq vuruşduğu dövlət üçün əvəzində bu problemi ilə bağlı heç bir kömək görmədiyini qeyd edir. Şikayetçi aidiyyəti dövlət orqanlarının bu məsələyə biganə qalmamasını xahiş edir. İyun ayının 31-də qısa qalmamadan evim ağaçlı yandı. O gündən bu günə kimi neçə yararım vəziyyət edəmişəm. Bayım cirakimətini 3 dəfə getmişəm. Deyir kömək eləyəcəyik. Axırı dəfə gedəndə dedi ki, biz sahə heç bir kömək tələb edə bilmərik. Bizim büdcəmiz yoxdur. Get, bələdiyyə sədrinə, biz kənd icra nümayəndəsinə tapşırırız. Onların da büdcəsi yox, imkanları yox, nə köməkdir. Axırı dəfə dedi ki, 5000 pul yağırlar kətdən. Kətdə canımı da özünü dolandıra bilmir. Kətdə bir tür yoxdur, nitkər bilmir. Deyir, hamısı 10 manata işləyən fəhlədir. Bunlar mənə kömək tələb edir. Sağ olsun kət zamanı. 5000-dən deyir, get başımı dolandır. Deyir, 5000-dən mən nə var edirəm? Bu iş belini mən düzəltdirə bilmərəm. Deyir, onda get çöldə qal, nə var edirəm? Zira başçısının mavini qudurətlərdir. Mən 3 dəfə gedirəm, mən zira başçısı Ali Paşa Məmmədov tapa bilmirəm. Dərdimi deyəm. Mən 93-cü il yanvar ayının 9-unda Ağdam Tarık Dağoğlu'nda gedən döyüşlərdə yaralandım. 19-dan 24-dən ki, mən ölüm əyağımda oldum mən. Bakı Səmək Qaxası xanası. Mən pisliyim elədim bu vətənə, mən pisliy eləməmişəm. Əlimdən gələn köməkdiyi qarıq eləmişəm. Yaram tutarandan sonra gəldim Kəlbəzər oğluna gedən döyüşlərdə bir də döyüşdüm. 94-cü fevral ayının ikisi günüydü. Mən bir də yaralandım, ama yüngül yaram olduğunu işimin Kəlbəzər atıb gəlmədim. Orada da vayın hər kimi köməkləri sarıza durdu, ispirtdə deyilədi, çıxıb gəlmədim. Dedim, mən buranı atıb gedəbilməm bu işlə. Mən vətənpərvər böyüdüm, mən xalqıma, millətimə dayaq durdum, devlətimə dayaq durdum. Özüm nə tərk dayaq durdum, iki dənə də oğul böyütmüşəm. Biri devlət sərhət qoşunlarına xidmət edib, biri iyun ayının 8-də Lələtəpə Tozuq Mərcanının yüksəliyindən gəldi. Elə də vətənpərvər oğlanlar böyütdü. Mən devləti qovub qaçmadım, torpağı qovub qaçmadım. İndi bu vətən, torpaq niyə mənə, devlət niyə mənə yaxın durdu? Çöldə qalmışam mən. Mən nədir, mənim günahım nədir? Bəlkə səhv eləmişəm, səhv eləmişəm, deyilin səhv eləsən, erməniyə güllü atırsan sən. Görün, bax, yalnız ben 19 ilə çıkmışam, 19 ilə çıkmışam. Qəpik qəpik, 2 ildən bir, 3 ildən bir. Buranı mən tikib, əl qalarımla. Mən bunu başa saldım işte. Bu təbii fəlakət vaxtı işıqların tez-tez yanış keçməsində evdə olmamışıq, gəlib bu vəziyyətə düşürdü. Pajarların səhlənkarlığı nəticəsində. Pajarın vaxtında gəlsəydi, yarım saatədə gəlsəydi mən bu öləm yanıcı, çöl hissəsi yana gedir. Nəlisən sən ayıb pajarın 5 kilometr orada qoysan, pitdili təhnəli kəndindən hərlənim, 50 dəqiqə mənim qapıma gəlsən, yanış kül olandan sonra. Baxın, bax, bu mənim 5. Bir dənə 5 çıxara bilmədim. Əlimin belə bir paltarı olur. Hamısı yanımı tökülür. Mən xahiş edirəm aidiyyət orqanlardan. Kömək eləsinlər, rayon icra nümayəndəsinlər mənim. Və onlar təmiz mənim, necə deyərlər, belə ümidlərimi puç edərlər. Yaxın durmurlar. Mən pisliyim eləmişəm. Mən 94-cü ildə yanvar ayı 25-dən sonraydı. Kəlbəzərdə 4 erməni, 3 ofsiyyət 1 erməni tutduq biz. Həmin müddətdə 6-7-dən texnika tutduq biz. Təkcə o təzə Uralı Daşkəsəndən, Qutçu kəndindən, Elçin adında
oğlan idi, o işlədirdi. Təzə vurdu 131. Bir gündə tutduq hamısını. O maşın və mənim hamısı əməyim var idi orada. O maşının bir cəzinin pulunu zalma versinlər də qardaş, bu gün o bu dövlətə xeyir verin. O maşının bir cəzinin pulunu versinlər mənə. 85 min bu. Bax burada Allah Nazirliyinin Gəncə regional əməkdaşlar gəlir. Yazılır 85 min. Hələ bunun 40 sürkünü hələ yazmamışlar. Mən haradan aldım 85 min? Heç bir yerdə işləmirəm. 80 manat devlət ona betran pulu verir. Bu mənim yalanlandığım kağızlardır. Semaşka Xəstəxanasından. Bu Şəmkir rayon Kür balinsasından. Mən veteran klinikam. Qardaş, mən nə pis eləmişəm, mən bu dövlətə nə alim? Mən bu dövlətə yararlı insan olmuşam. Mənim xainlik eləmədim dövlətə qarşı, yemədim, talamadım. Budur, mənim oğlanlarım hərbi bileti. Böyük oğlum Dövlət Sərhəd Qoşunlarında xidmət edir. Bir dənə zamit sənisi olmadan, necə ki özüm zamit sənim olmadan qulluq eləmişəm. Kiçik oğlum da bunu hərbi biletdir. Füzuli zonasında Lələtəpə yüksəlində o istiqamətdə, Zozuqmar zanlı istiqamətində. Kiçik oğlum keçən ayın, iyul ayının 8-ci hərbi xidmətdən qutarış gəlib. Məyən bunlar gələcək üçün devlətə lazım deyilmi?